Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. 24 dəqiqəlik proqramımızda yenə də sizindik. 9 fevral seçkilərində biz saxtakarlıqların, haqqı tapdanan insanların, seçicinin və seçilənin şahidi olduq. Bir də 76 saylı rəngkaran Astara seçki dairəsində fərqli bir rəzalətin şahidi olduq. Həmin gün seçkidə məşvərdçi səs uyğulu Jailə Bayramovaya qarşı açıq-aşkar vəhşilik edildi. Yəni, bu, Azərbaycan cəmiyyətində təbii ki, bir mənalı qarşılandı və hər kəs o rəzalətlə bağlı susmadı, sözündür. Bugün biz məhz o məsələ ilə bağlı danışacağıq. 76 saylı Lənkəran Astara seçki dairəsində baş verən olaylar və həmin olaylarda, belə deyək, açıq-aşkar hücuma məruz qalan, döyülən və seçki saxtakarlığına qarşı çıxdığı üçün haqqı tapdanan Jailə xanımı bugünkü verilişimizə dəvət etmiş. Jailə xanım, xoş gəlmişsiniz. Çox sağ ol. Mən istəyərdim ki, əziz deməli, bizim kanalımızın deməli, işçilərindən, bizim əməkdaşlarımızdan xahiş edərdim ki, ilk öncə həmin olayla bağlı yayılan video süjeti yaysınlar, ondan sonra söhbətimizi davam etdirək. Bəli, əziz izləyicilər, Jailə xanımla 76 saylı dairədə açıq hücuma məruz qalan, vəhşilik, vandallıq aktına məruz qalan Jailə xanımla bugünkü söhbətimizi davam etdirik. Jailə xanım, o hadisənin artıq video görüntülərini də izləmişik, bütün Azərbaycan izləyib onu. Amma mən istəyərdim ki, hadisənin biraz da detallarına varaq. Niyə? Siz, orada bəzi məsələlər var ki, sanki bu düşünülmüş şəkildə baş verib, sizin atanız, hörmətli Qubad bəy ilə bağlı orada müəyyən məsələlər ortalığa gəlib. Yəqin ki, izləyicilərimizin bəziləri bundan xəbərsizdirlər. Mən istəyərdim, bir də sizin dilinizdən işləyək. Aha, deməli, mən Xalit Bağırovun məşvərət səsi qulu şəxsi idim. Həm də Xalit Bağırovla bir yerdə işləyirəm, elə bir hüquqşünasdır. Mən də onun köməkçisi kimi fəaliyyət göstərirəm. Və biz Lənkəran Astara 76 saylı dairədə ilk öncə təbliğat təşviqatdan tutmuş, elə səs vermə gününə qədər bir çox problemlərlə üzləşirdik. Məsələn, polislər gəlirdi, mane olurdu və yaxud icra nümayəndələrin maşını sürürdü könüllərin üstünə. Daha əvvəldən artıq bu proses başlamışdı. Bu zorakılıq, hədə qorxu prosesləri hamısı başlamışdı. Səs vermə günü, hansı ki biz dairədə qeydiyyatdan keçirik, hər bir məşvərə səs uyğulu şəxs həmin məntiqəyə, bir məntiqəyə təyin olunur və bu deməkdir ki, bizim barədə onlar kifayət qədər məlumat əldə eləmişlər. Biz kimi, hardanıq, bizim valideynlərimiz barədə. Mən bir misal kimi göstərə bilərəm ki, xanım Mustafayev 14 saylı məntiqədə məşvərə səs uyğulu şəxs idi və onun tox ki, atası rəhmətə gedib və orada məntiqənin sədri ona bildirdi ki, sənə rəhmətli atam belə bir cümlə işlətdi və xanım ona dedi ki, məsəl üçün, mənim atam rəhmətə getməyib, siz niyə elə deyirsiniz? Dedi ki, yox, biz bilirik, sənin atan rəhmətə gedib. Yəni, hər birimiz barədə biz çox detallı məlumatlar əldə eləmişdilər. Eyni şəkildə də mən də onlardan biri idim və mən təyin olmuşdum 16 saylı məntiqəyə, Şürük kəndinə. Şürük kəndi Xalit Bağırovun kəndidir və Xalit Bağırov bildiyiniz kimi talışdı və Şürük kəndindəndir. Həm ana tərəfindən, həm də ata tərəfindən. Strateji olaraq çox önəmli, çox əhəmiyyətli bir məntəqə idi. Mən ora təyin olunmuşdum. Ora daxil olandan sona qədər ən qədər pozuntular var idi. Hazırlıq dönəmində polislər içərdədir, 2-3 polis, heç komissiya üzvləri gəlməyib, sədrlə otururlar. Heç bir məsəl üçün, bülletenlərin hamısı otaqda, məntiqə otağında saxlanılmamışdı, yarısı qoyulmuşdu digər bir otağa, çünki oradan çölə ötürürdülər bülletenlər işarələnmiş vəziyyətdə və daha sonra karusel adlandırdığımız, yəni toplu şəkilində kimsə tərəfindən idarə olunan insanlara həmin işarələnmiş bülletenləri verirdilər ki, gəlib qutuya atsınlar və boş qutuda və boş bülleteni çıxarıb qaytarsınlar. Yəni sizin gözünüzün qarşısında? Aha, belə şeylər var idi, bəli. Bundan sonra, məsəl üçün, həmin adamlar yalnız bizim məntiqəyə getmirdi. 16-ın yanında 17 saylı məntiqə vardı və 18 saylı məntiqə yaxın idi. Və həmin insanlar həmin məntiqələrdə də gəzdiyi üçün yaxın-yaxın məntiqələrdir. Çünki Lənkəran Astara elə bir yerdir ki, orada kəndlər arasında məsafələr çox uzaqdır. Bəzi kəndlər dağlarda yerləşir, 8-10 kənd səhvələməmsi dağlarda yerləşir. Və karusellər, məsəl üçün, yaxın-yaxın məntiqələrdə baş verirdi.
Həmin adamların nə barmaqları yoxlanırdı, nə şəxsiyyət vəsiqələri yoxlanırdı, sprey vurulmurdu barmaqlara. Mən də məşvərəçi səsüqlü şəxs kimi, əski seçki məcələsinin 22-ci maddəsində komissiya üzvü hüquq statusuna malikəm və oturmuşdum məşvərəçi səsüqlü şəxs kimi komissiya üzvlərinin yanında və hər şey çox yaxşı orada müşahidə edə bilirdim. Tutaq ki, onlar istifadə edirlər çul, hansı ki, dördüncü deməkdir. Ziyafət Əsgərova işarələnir ki, o demək ki, dördüncü adama səs verir. Çul, talış dilində. Talış dilində çul. Məsəl üçün, bunların hamısını çəkirsən, çox rahat da müşahidə edə bilirsən. Çünki müşahidəçilərin yeri həddindən artıq uzaqdır. Qanunsuz olmasına baxmayaraq müşahidəçilərə gəzməyə imkan vermirlər məntəqədə. Video çəkiliş çox problemli bir məsələdir, çünki onlar bilirlər ki, pozuntular çəkilir. Və bütün bunları müşahidə elədiyim halda dəfələrlə Mübariz Əmirovu gətirirdilər ki, bəs yox, mən sən orada otura bilməzsən, sən Mübariz Əmirov dairənin katibidir, bəli. Dairənin katibidir. Onu yalnız mənim məntəqəmə yox, bir çox məntəqələrə göndərirdilər. Hətta gün o qədər zoraki və hədə qorxu ilə keçmişdi ki, səhər tezdən hazırlıq vaxtında artıq 30 saylı məntəqədə Kamran var bizdə, o da məşvəri səsüqlü şəxsdir, ona şillə vurmuşdular, döyüb çıxartmışdılar məntəqədə. Bununla bağlı video Kamran şikayətlər edib mi? Bununla bağlı Kamran şikayət edib, bəli. Onu çıxartdılar, daha sonra isə, məsəl üçün, mən gəldim, tutaq ki, mənim bu sürümüm anımdır və sonra məsəl üçün, xanım Mustafayeva döyüldü, Elməddin Şamizadə döyüldü, Əbülfət Baxşəli döyüldü, ayrı-ayrı məntəqədə. Hər bir ayrı-ayrı məntəqədə Xalit Bağırovun məşvərəçi səsüqlü şəxslərdir. Mənim ki, onlardan fərqli idi, nəyə görə? Mənim kim fərqli olmasının səbəbi o idi ki, mənimki əvvəlcədən planlaşdırılmışdı. Onlarda, məsəl üçün, komissiya üzvləri artıq onlar qıcıq yaradır deyə verdikləri reaksiya idi. Məndə isə qıraqdan adam gətirilmişdi. Yəni, onlarda komissiya üzvü döymüşdü onları və yaxud da məntəqə sədri döymüşdü onları. Çünki məntəqə sədri artıq özünü idarə eləyə bilmirdi. Amma məndə isə qıraqdan adam gətirilmişdi. O adam o sizə əl qaldıran xanım. Bəli, bəli, xanım. Burada maraqlı bir nüans var, yəqin izləyicilərin üstündə maraq doğuracaq. Bu, əvvəlcədən hazırlanmış məsələ ki, dediniz, indi o birlərlə də bağlı deyirsiniz ki, atasını tanıyırdılar, rəhmətə getməsini bilirdilər. Bununla bağlı hansı bir simptomlar var idi mi? Öncədən hiss elədinizmi? Öncədən. Qubad bəylə bağlı, yəqin ki, müxalif tanınmış, Adiyyə Hərəkatının rəhbəri də tanınmış alimdir. Bununla bağlı, Qubad bəylə bağlı hər hansı bir sizə söz dedilər mi öncə? Öncədən yox, sonradan deyildi, hansı ki, ona qayda edir. Sizə əl qaldırandan sonra? Əl qaldırandan sonra dairənin qabağında Mübariz Əmirov tərəfindən deyildi. Siz gedim, növbə-növbə gedim, sonra gəlib belələyik. Aha, deməli, mən məşvəri səsüqlü şəxs kimi oturmuşdum orada və mənlə bir yerdə, məsəl üçün, bir xanım vardı, o da məşvəri səsüqlü şəxs idi, səhv eləmirəm, çünki mən məsələsinə baxmadım, amma komissiya üzvü deyildim. Məsələn, o çox rahat idi. Gəlirdi komissiyada, sədrin yerində otururdu, heç kəs onun işinə demirdi, yapdan idi o. Həmin Azadə? Yox, Azadə xanım, Azadə çöldən gətirilir. Azadə komissiya üzvü deyil, seçici deyil. Məsələn, yapdan olan kim idi? O, sadəcə məşvəri səsüqlü şəxs idi, o da səhv eləmirəm. Çünki bizdən sonra, ki biz ilk dəfə onu eləmişdik və onlar da heç bilmirdi bu nədir, bizdən sonra üzərdə bir bəzi məntəqələrdə məşvəri səsüqlü şəxs qoymuşlar ki, adı olsun ki, baxın, biz onlara yaxşı davrandıq, amma sizə, məsəl üçün, siz özünüz problem yaradırsınız deyə bu nəticə əldə elədiniz. Bəzi məntəqələrdə buna nail olmuşlar ki, məşvəri səsüqlü şəxslər olsun, məsəl üçün, müşahidəçilər olsun. Və məsəl üçün, xanım çox rahat idi, çox rahat otururdu. Məsələn, mən onu da çəkmişəm ki, xanım girirdi sədrin otağına, keçirdin, komissiyada sədrin yerində otururdu. Məsələn, amma mən problem idim onlara, çünki mən görürdüm, qeyd götürürdüm, otaq ki, çəkirdim. Belə bir sizin oturduğunuz yerlə bağlı da etirazlar problem var. Əsas o idi, çünki müşahidəçilərin yeri o qədər uzaq idi ki, həmin məntəqədə. Yəni, oradan bir şey müşahidə etmək mümkün deyil. Bə, təbii ki, məşvərəçiləs hüquqlu üz orada oturmalıdır. Bəli, hətta birinci dəfə Mübariz Əmirov gələndə bunlar akt tərtib elədilər ki, mən çıxartsınlar və polis çağırıldım. Polis hüquq fakültəsinin məzunudur və biz, məndə də seçki məcəlləsi var, açdım seçki məcəlləsini, polis də baxdıq ona və biz qərara gəldik ki, polisə verdik ki, mən öz qanuni göstərilmiş yerimdə oturmuşam. Yəni, heç bir burada qanunsuzluq yoxdur. Polis də məntəqəni təhsil edir. Bizə səs vermək hüququ yoxdur, məşvərəçilərə. Bizə səs vermək hüququ yoxdur, amma məsəl üçün, bütün iclaslarda, məntəqənin komissiya üzvlərinin bütün iclaslarında iştirak edə bilərəm, fikir söyləyə bilərəm, orada oturub onların işlərini müşahidə edə bilərəm. Yəni, fikir söyləyirəm, sadəcə səs verə bilmirəm. Belə bir pozisiyadır. 22.9, 22.6 səhvlənməsi, orada istisnalar göstərilib, nələr edə bilmərəm. Amma digər hallarda komissiya ilə eyni hüquq üzvlü statusuna malikəm.
polis gəldi və biz polisi aydınlaşdırdıq. Heç bir problem yoxdur. Yəni adamlar gördü ki, məni polisdən çıxarda bilməyəcəklər, çünki mən heç bir qanun pozuntusuna yol verməmişəm burada. Və mən orada bir cümlə işlətdim. Dedim ki, mən ancaq buradan sürə-sürə çıxarda bilərsiniz. Çünki mən vəzifəmi tərk edən adam deyiləm. Hə, bəs. Axıracan vəzifədən qalan. Onlar onu eşidiblər. Onlar onu eşidiblər. Məndə xüsusi o idi ki, onlar qıraqdan adam gətirmişdilər. Yəni, digərlərindən fərqli olaraq qıraqdan artıq bir şəxs gətirilmişdi. Şəxsin adını Azada dedilər. Və mən, məsəl üçün, Mübariz Əmirov gəlir. Yəni, necə planlaşdırmış olduğumu bilmək olur. Mübariz Əmirov gəlir və mənə deyir ki, məni çək videoya. Mən onda yox, məcəlləni çəkirəm, danışdıqca məcəlləni göstərirəm, çəkirəm. O mənə deyir ki, yox, qaldır məni çək, qaldır yəni telefonu, məni çək. Və bu zaman qadın girir artıq kadra ki, bəs sən məni niyə çəkirsən? Və görsənir ki, orada komissiya məntəqə necədir? Məntəqənin ən solunda mən oturmuşam və qabamda Mübariz Əmirovdur. Xanım sağdan girməlidir və birincisi xanım girəndə orada məntəqə seçki komissiyasının üzvü durur qapıda. Həmin şəxs onun şəxsiyyət vəsiqəsini yoxlayır və qərar verir ki, bu xanım həmin məntəqəyə uyğundur ya yox. Çöldə seçki siyahısı olmalıdır. Xanım öz adını məntəqədə orada seçki siyahısında tapır ya yox. Bizim bunlar aydınlaşdırmalıdır. Hər yoldan keçən məntəqəyə daxil ola bilməz. Onun barmağı yoxlanmalı şəxsiyyət vəsiqəsi və xanım seçki siyahısında adı yoxdur. Xanım məcburi köçkündür. Düzü birinci dedilər Füzulidəndir, sonra öyrəndiyi Ağdam məcburi köçkündür. Amma fakt odur ki, məcburi köçkündür və qeydiyyatı şürükkəndə deyil, seçki siyasında da deyil. Məntəqəyə buraxıblar onu, artıq bu birinci qanunsuzluqdur ki, bu prosesdə baş verir. Məntəqəyə buraxıblar və xanım özün kadra salır və bildirir ki, məni nəyə görə çəkirsən. Mən də ona bildirdim ki, kadrdan da görsəndiyim ki, əlimi uzatmışam Mübariz Əmirovu göstərərək ki, mən onu çəkirəm və kadrda o düşmür. Çünki mən tamamilə sağ tərəfdən xanım daxil olur, mənə tərəf sağ tərəfdən daxil olur. Və sonra istədim ki, mən xanıma başa salım ki, yəni bir hüquq fakültəsinin tələbəsi kimi ki, bəs seçki məcəlləsində hüquqları var, aşkarlıq prinsipi var, web kameralar barədə təlimat var və s. və bu ictimai prosesdir, mən onu çəkə bilərəm, o seçicidirsə ki, mən o vaxt hesab edirdim ki, seçicidir. Və mən buna macal tapmadım. Xanım əlini atdı, birinci telefonumu götürmək istədi və telefonumu götürə bilmədi, çünki mən telefonumu qucaqlamışdım və telefonun içində çoxlu sübutlar var idi. Sübutlar, yəni bütün gün ərzində o çəkilmiş sübutlardakı, yəni bu qədər seçki pozisiyası başlayıb. Məsələn, hədəfiyyə günə o sübutlar? Telefonu götürmək istəyirdi. Məqsəd o idi ki, məni çıxartsınlar, telefonumu əlindən alsınlar, məni zərərsizləşdirsinlər və bilirdilər ki, tutaq ki, hə, mən xüsusi planlaşdırmış ona görə deyirəm ki, tutaq ki, bilirlər ki, mən filan kəsin qızıyam, mən xüsusi yanaşmışdılar, mən elə hesab edirəm. Çünki mən digərlərlə sadəcə müqayisə edirəm öz məsələmi və görürəm ki, məndə məsələn çöldən adam gəlib. O bilərində isə, tutaq ki, xanım Mustafayev gün ərzində canlı yayın eləmişdi, bütün prosesi canlı yayın eləmişdi. Məntəqə sədri dözməyirdi, artıq ki, görür ki, o bütün pozuntuları çox rahat çəkir, oradan onu söylürlər. Hətta orada bir kadr var 14 saylıdakı, məntəqə sədri deyir ki, çək, çək, ver meydana və həmin an meydan TV-yə vermişdilər kadr. Və məntəqə sədrinin orada ərizəyə vurmuşdu ki, səni söylürlər orada. Yəni, artıq onlarda yaranan bir qıcıq idi ki, mən bu qədər pozuntu törədirəm, bunlar artıq gedir canlı yayına. Bir növ hücum edirdilər ki, oysa ki, xanım Mustafayev öz işini görür, amma mənim məndə çöldən gətirilib. Bir adam məcburi köçkün gətiriblər ki, göstərsinlər ki, hə, mən də məcburi köçkünəm, bizim aramızda güya nifaq var. Çünki o xanım mənim, məsəl üçün, sürüyəndən sonra mən də o vaxt mənim tək məqsədim telefonu qorumaq idi, özümü boş vermişdim. Bircə məqsədim o idi ki, telefonu qoruyum, çünki orada sübutlar var, mən bu sübutları hələ verə bilmərəm. Telefonu qoruyurdum və onun əlindən orada hətta ikinci kadrda axıracan deyir, çünki həqiqətən qutuyacan məni sürüyür. Onun əlindən çıxandan sonra gəldim yenidən yerimdə oturmuşam. Əsasə yerində oturmuşam, həm ağrıyıram, həm şokdayam, bilmirəm nə hisslər keçirir. Həmin o sizə qarşı, o sizi sürüyəndən sonra, belə deyək, ağrı ilə deyirəm şəxsən, mən çox narahat oldum, yəni Azərbaycan olaraq, cəmiyyət olaraq narahat oldum. Ondan sonra siz yenə sona qədər müşahidə misiyanızı apardınız. Bəli, əlbəttə apardım. Mən gəldim, o saat yerimdə oturdum və telefonu da yenidən qucaqlamışam. Qadın da gəlib üstümə, qadın hələ də məntəqədədir. Heç kəs onu çıxartmır, heç kəs polis çağırmır. Çünki artıq, yəni kadrlarda da görürsən, deyim, qadın birinci telefonu götürməsin, heç kəs yanaşmırdı. Mən artıq qışqırmağa başlayanda adamlar gördü ki, yox, bu belə sadə bir şey deyil. Missiyası sona qədər davam edirmiş. Bu artıq qadını, orada artıq komissiyacıları gördü ki,
qadın artıq xüsusi amansızlıqla eləyir. Həm də ki, mən artıq qışqırıram və mənim qışqırığım yayılır, çünki ağrı içindəyəm və qışqırmağa başlayıram. Yəni, onlar fikirləşdi ki, qadın gələcək, hə, uzaq başı mənə biraz döyəcək, əlimdən telefon alacaq və bunlar çox rahat olacaqlar və gördülər ki, yox, bu artıq bu deyil. Çünki məni həmin vaxtı bir, o dediyim yapıcı məşvərət şəxsi şəxs çəkirdi və ona yəqin ki, təlimatlandırmışlar ki, çək nəsə olacaq, hesabat kimi göndərərsən. Mən çünki hiss elədim ki, o qadın, o xanım yəni bilmir, detallı bilmirdi, o yapıcı bilmirdi ki, nə baş verəcək. Çünki o sonradan gəldi mənə hətta qucaqladı, elədi ki, sənin heç səsin də çıxmırdı, onlar sənə qarşı niyə belə amansızlıqla davrandılar. O belə çəkməyi dayandırdı və orada kadrda görürsən ki, o da ətrafda fırlanır, istəyir o da mənə kömək eləsin, kömək eləyə bilmir. Çünki onlar həqiqətən bu qədər amansızlıq olacağını yəqin ki, fikirləşməmişdilər, ona görə kömək eləmək istədilər. Amma yenidən fikirləşirəm ki, eyni şəkildə 3 dənə kişi bir qadını oradan çəkə bilmədimi? Yəni, mümkün deyil. Siz düşünürsünüz ki, Jəlil xanım, bu düşünülmüş olub. Bu düşünülmüş olub. Həm sizin oradan uzaqlaşdırılmalınız, həm ora sizə oraya gələndə artıq bilirdilər ki, siz kimsiniz. Bəli. Yəni bir də orada Mübariz Əmirov var. Mübariz Əmirov var. Hansı ki, o da planlaşdırılmış məsələn içindədir ki, çünki o istəyir ki, mən çəkiliş eləyim və qadını sonra o məna ilə sala bilsin içində. Çünki axı bu lənkərandır, burada cəmaatın həyat yoldaşını çəkmək olmaz, nəm qızını çəkmək olmaz kimi məsələlər var. Bir də orada onu milli ayrı seçkili ilə bağlı bir mövqe sərgiləyib o. Orada mövqe də var, bəli. Çox bu məsələ diqqət çəkən məsələdir. Yəni, adam saxtakarlıq eləyir, bəli. Adam cinayət eləyir, bəli. Adam kimisə öyrədir, kimisə döyülür, biz də gəlir məsələni fərqli yönə. Fərqli yönə çəkmək istəyir. Milli ayrı seçkidir. Mən bununla bağlı təbii ki, Qubad bəyin müraciətləri var, sizin müraciətləriniz var. Mən də efirimiz vasitəsilə istifadə edin, müvafiq təhlükəsizlik orqanlarına müraciət etmək istəyirəm ki, milli ayrı seçkilik salınması ilə bağlı bu məsələlərinə maraqlansınlar. Yəni, bu adamlar, özü də səhv etmirəmsə, bütün Azərbaycan Xalq Cəbhəsi Partiyasının Bəli, bəli, bəli. Yəni, buradan bütün Azərbaycan Xalq Cəbhəsi Partiyasına da rəhbərliyinə də müraciət edirik ki, bu adamlar milli ayrı seçkili ilə məşğullar. Biz 1993-cü ildən üzvləri bu proseslərin şahidi olmuşuq. Bununla bağlı diqqətli olsunlar. Təbii ki, hər kəsin, yəni bu verilişlərin, bu müraciətlərin əsas məqsədi budur ki, bu insanlar yəni, seçki prosesinə mane olublar. Saxtakarlıq ediblər bir tərəfə, bir də seçki prosesini izləyən məşvərət səs yuğlu Cəlil Bayramova qarşı açıq-aşkar aqressiya döyülmə faktı var ortalıqda. Bu cinayət faktıdır, bununla bağlı da mövqeyimiz. Bir də orada Cəlil xanım, sizin elə bil ki, oxudum, müsahibələrdə oxudum, Qubad bəyin. Klinikalardan sizin ekspertizanın rəylərini deməli, qaldırıblar, götürüblər. Belə bir məsələ işitdik. Nə məsələdir? Siz harada ekspertizadan keçdiniz bu? Deməli, birinci növbədə mən polisdəydim, təbii ki, getdim mən polisə bu vaxt şikayət vermək üçün və yerimə baba Məmməddin qoydum, Xalit Bağrovun nümayəndəsini. O vaxt ekspertizadan keçəndə ekspert mənə yəni, rəy verməkdən sonra ki, mən başım burdan yolunub da, yəni burdan əsasən zərbələr almışam. Məsələn, bura baxmır, buranı çəkir, üzümdə cızığın işarələri var, şəkilləri qalıb, mən onu diqqətçiyə də verdim. Ona baxmır da, yəni adam başlayır mənə öyüd nəsihət verməyə birinci növbədə ki, sən niyə belə elədin, sən niyə getdin, məşvəl şəsul bir şəxs oldun, sənə lazım idimi və s. və s. Lənkəranda mı? Lənkəranda bu baş verirdi, bu halda. Və bildir ki, sən niyə oxumursan, mən bu semestri əlaçı olmuşam və kimsə mənə yəni, niyə oxumursan demək haqqı da yoxdur. Mən məqalələrim dərc olunub, beynəlxalq jurnallarda da dərc olunub. Hətta yəni, mən məqalələrimi dərc eləyirəm, ona görə beynəlxalq jurnallarda, universitetin jurnallarında hamısı var. Biz blog yazıları yazırıq, bizim İnsan Hüquqları Azərbaycan, Human Rights Azərbaycan adlı böyük blog yazıları yazdıqlarımız, xüsusi belə portal yaratmışıq, tələbələrlə otururuq, elmi işlər yazırıq. Və mənə belə bir şey bildirdi, irad bildirdi və öz işini görmürdüm. Və mən də ona dedim ki, siz həkimsiz və sizin vəzifəniz nədir? Baxırsınız mənə, iz varsa yazırsınız, iz var, yoxdursa yazsız, yoxdur, öz işinizdir. Lakin mən bura gəlməmişəm ki, sizdən öyüd nəsihət alam, mən bir işə qol qoymuşam, son axıracan gedirəm. Və sonra daha sonra səhərçi gün ki, uşaqlar bizdə Lənkəranda baş verən hadisələrə görə şikayətə gələndə, o hamıya dedi ki, bizim uşaqları için, orada mən də var idim ki, heç kəsə şər böhtən atmayın. Yəni, artıq hiss olunur ki, o insanın mənim işimə obyektiv baxması sual işarəsidir. Çünki o insan öz fikirləri ilə, düşüncələri ilə. Tərəfdir artıq. Artıq tərəfdir.
və ekspertizan rəyi gəlsin, biz hələ tanış olmamışıq, sabah mən həkimə gedib tanış olacağam. Elə onunla bağlı sual vermək istəyirdim sizə və işimiz də zaten sonuna gəlib çatdıq. Proses nəyə doğru gedir? Bu qədər müraciətlər Daxili İşlər Nazirliyinə, prokuror orqanlarına, ölkə prezidentinə hətta müraciət edib Hörmətli Qubad bəy. Proses hara doğru gedir? Sabah Lənkərana gedirsiniz. Oradan çağırıblar mı? Polis soruşdu. Bu deməli cinayət işi qaldırıb mı? Bununla bağlı mən istəyirdim ki, izləyicilərimizə məlumat verək. Mən dünən mənə Daxili İşlər Nazirliyinə çağırmışdılar və bizə bildirdilər ki, sizin hər hansısa bir probleminiz varmı və biz bunu xüsusi nəzarətə götürmüşük. Və mən sadəcə onu bildirmək istəyirəm ki, mən bir xəstəxanada oldum, orada ambulator kitabçada açdırmışdım və axşam mənə yazdılar ki, gəlmə. Çünki artıq onlar xəsarət kitabçasına adım yazılmışdı və Daxili İşlər Nazirliyinə məlumat yetmişdi. Belə isə bilirəm ki, Daxili İşlər Nazirliyi onlara bildirib ki, bu adamı müalicəyə götürməyin və mən məsələn, yeni sistem qəbul edirəm və yalnız onu evdə qəbul edə bilirəm. Və problem oradadır ki, mən bunu onlara deyəndə, yox, biz eləməmişik, bizlik deyil, dedilər. Biz siz xüsusi nəzarətə götürüblər, amma mənə maraqlıdır ki, indi təhqiqatçının verəcəyi qərar nə olacaq? Çox-çox adam deyə bilər ki, çox nazir də gəlib deyə bilər ki, xüsusi nəzarətə götürmüşəm. Nəticə nədir? Mən nəticəni görməmişəm hələ və nəticəni bilmək istəyirəm. Nəticə belə olmalıdır ki, bu iş prokurorluğa göndərilməlidir. Çünki mən orada vəzifəli şəxs idim, məşvəri səsüqlü şəxs idim. Bu seçkidə mənim fəaliyyətimə qarşı müdaxilə idi. Minimum buna görə bu iş prokurorluqda olmalıdır. Və biz nəticəni əldə edəndə, qərarı əldə edəndə ona uyğun davranacağız. Bütün müraciətlərin nəticəsi var ya yox. Hüquqda belədir ki, necədirsə, nədirsə ona uyğun davranılmalıdır. Yəni, kiminsə oturub prezidentə müraciət etməsinə ehtiyac olmamalıdır. Amma təəssüf ki, biz elə bir ölkədə yaşayırıq ki, biz hüquqlarımızı tapdalanmaması üçün kiməsə müraciət eləməliyik. Yəni, hüquq bizim hüquqlarımızı tapdalanmasını qoruya bilmir. O ki, qanunvericilik, o məcəllələr bizi qoruya bilmir. Və mən bilmək istəyirəm, nəticə nədir? Mənə lazımdır, Daxili İşlər Nazirliyi mənə çağırsın, desin ki, sizin işiniz bizim xüsusi nəzarətimizdədir, yox. Mənə lazımdır ki, siz mənə nəticə verəsiniz. Mən ondan sonra biləcəm ki, həqiqətən, hə, siz bu işə olduğu kimi yanaşırsınız, heç mənə lazımdır, ciddi, xüsusi yanaşmaq. Yox, məcəllədə verilmiş şəkildə qanunvericiyə uyğun yanaşırsınız ya yox? Yanaşmırsınızsa bütün sözlər boşdur mənim üçün. Çox təşəkkürlər, Yalə xanım. Hər halda biz də ölkəmizin reallığını bilirik. Yəni, bu müraciətlərin də mahiyyətini bilirik. Amma ortada bir fakt var. Bir xanım seçki prosesini pozub, seçkidə vəzifəsi olan məşvərət səsüqlü, deməli, Jalə Bayramovanı döyüb və dairənin də katibi ona qahmar çıxıb, məsələyə fərqli don giydirib. Bəli. Mən başa düşə bilmərəm, bu adamların cinayət məsuliyyətinə cəlb olunması ilə kimlərlə cəlb olunmamasında kimlərin marağı var. Faktiki olaraq bu adamlar cinayət törədiblər, kifayət qədər də video materiallar var. Bizim də bildişimizin mahiyyəti budur ki, hörmətli Daxili İşlər Naziri, Respublika Prokurorluğu, niyə görə məhz bu məsələlərə gənc hüquqşünasınız, Jalə xanım dediyi kimi mütləq prezident müdaxilə etməlidir. Siz öz vəzifənizi yerinə yetirməlisiniz qanunun, hüququn, cinayət məcəlləsinin imkan verdiyi təqdirdə və biz də media olaraq haqsızlığa məruz qalmış, vəhşiliyə məruz qalmış, cinayət deməli, halına məruz qalmış Jalə xanımın hüququnu ona görə müdafiə edirik ki, ortada açıq cinayət faktı var və inanırıq ki, bu sonuc verəcək. Çünki ölkədə bu kimi halların prezidentə çevrilməsinə imkan vermək olmaz. Ölkədə cinayətkar cəzasız qalanda, onda ölkədə insanların get-gedə ədalətə də, hüquqa da, dövlətə də münasibətləri dəyişir. Necə ki, 9 fevral seçkilərində seçki saxtakarlıqlar fonunda bunu gördük. Bir daha nəzərdə çatdırıram ki, bugünkü verilişimizdə 76 sayılı Lənkəran Astara seçki dairəsində 9 fevral seçkilərində məşvərəti səs uyğulu Jalə Bayramovaya qarşı edilən zorakılığa, ona qarşı dövmə faktına həsr etdiyi bugünkü verilişimizi gələn görüşümüzə dək sağ olun, sağlıqla qalın.